Bərdədə ekoloji aksiya keçirilib. Qeyd edək ki, təbiətimizi qoruyaq devizi altında aksiyalar bütün ölkə ərazisində keçirilir. O cümlədən Bərdə, Gəncə, İsmayıllı rayonlarında təmizlik aksiyaları təşkil olunub. Digər rayonlarda isə ağac əkmə kampaniyaları aparılır. Bugünkü aksiyamızın məqsədi Bərdə şəhərindən keçən Tərtər çayının yatağını plastik, polietilen və digər məişət tullantılarından təmizləməkdir. Aksiyanın məqsədi belə tədbirlər vasitəsilə ictimaiyyətin diqqətini ekoloji problemlərə yönəltməkdir. Bu gün də Bərdədə Tərtər çayının sahilində təmizlik işləri ilə əlaqədar asan xidməti, regionların inkişafı, ictimai birliyi, Bərdə rayon təhsil şöbəsi, rayon icra hakimiyyətinin Bərdə şəhər üzrə nümayəndəliyinin iştirakı ilə bu tədbiri keçiririk. Əsas da məqsədimiz odur ki, həm gəncləri, həm də ictimaiyyət nümayəndələrin ətraf mühitin təmizliyi saxlanılması cəlb eləyək və bunlarda da bir rəy yaransın ki, ətraf mühitə tullantıları hara gəldi atmaq olmaz. Belə deyim, təbiətimizi qorumaq hər bir vətəndaşın mənəvi borclarından biridir ki, çünki biz təbiət bizim üçündür. Yəni bizim oksigen almağımız olsun, yaşamağımız olsun, qidaları əldə etməyimiz üçün təbiətimizi qorumalıyıq. Bu bizim borcumuzdur. Biz də bu gün asan könlər olaraq, Bərdə gənclər olaraq xüsusilə bu borcumuzu yerinə yetirmək üçün burada yığılmışıq ki, biz də bu aksiyada iştirak edirik. Bütün fond olaraq, könlər olaraq gəncləri cəlb etmişik. Həqiqətən də regionumuz üçün, region gənclər üçün çox gözəl bir layihədir. Biz də burada aktiv iştirak edəcəyik. 9 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin sektor müdürü İsrafil Paşayevin bildirdiyinə görə, ekoloji aksiyada 500 nəfərə qədər yeni yetmə və gənc iştirak edib. Sonda onu da qeyd edək ki, ekoloji aksiya zamanı Tərtər çayı boyunca 5 kilometrə qədər olan sahil ətrafı ərazi məişət tullantılarından təmizlənib. Mirqəmər Məsimova, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.